Digər böyük beynəlxalq təşkilat İslam Əməkdaşlıq Təşkilatıdır və İslam Əməkdaşlıq Təşkilatı işğal dövründə dəfələrlə ədalətli bizim mövqeyimizi əks etdirən qərar qətnamələr qəbul etmişdir və bu yaxınlarda İslam Əməkdaşlıq Təşkilatının Xarici İşlər Nazirləri səviyyəsindəki toplantıda bir daha bir neçə qətnamə Azərbaycan mövqeyini dəstəkləyən, o cümlədən Azərbaycanın tarixi dini abidələrinin ermənilər tərəfindən dağıdılmasına dair önəmli qərar qətnamələr qəbul etmişdir və təşkilatın rəhbərliyi azad edilmiş torpaqlara səfərlər etmişlər.